xahiş edirəm, bizim şkafı qaytarıb yerinə qoyasınız, küçənin qazını təmin edəsiniz. Bir qrup Qax şəhər sakini Azərqazdan şikayətçidir. Onların sözlərinə görə, yaşadıkları məhəlləni qazla təmin edəcək qovşağı öz imkanları hesabına alıb quraşdırıblar. Daha sonra isə Azərqaz əməkdaşları həmin qurğunu yenisi ilə əvəz olunacaq adı ilə aparıb və bir daha geri gətirməyiblər. Qax şəhərindən olan görüntüləri sizlərə təqdim edirik. Şkafı arçada bir 3-4 ildir kəsib götürdülər. Mən müraciət elədim ki, neynisiniz deyə, dedilər ki, şkafı remont edirik. Sonra dedilər ki, təzə şkaflar gəlib, bu köhnə şkafdır, bunun yerinə təzə şkaf qoymalıyıq deyə. O şkafı da apardılar, yəni qazsız qalmışıq, yəni istifadə edə bilmirik. Bugünkü günü qaz ola-ola, qaz pulu verə-verə, gedək evimdə göstərim. Yəni mən odundan istifadə edirəm. İcraya da müraciət olunub, yazılı formada şikayet olunubdur. Qaz idarəsinə ki, 5-6 dəfə gedib bu küçənin sakinləri ilə müraciət olunub ki, yəni ki, bizim qazımız yəni gəlmir. Olmamağa bizə problem o yaradır ki, qazın təzqi yoxdur, qaz verirlər isinə bilmirik, çox zəifdir, yəni heç nə istifadə edə bilmirik. Amma o abunent kimi o ayda nə məsəl üçün qaz pulu yazılır, yəni hamısını da yəni keçirir. Yaşlı anam var, atam var, ikisi də xəstədirlər. Yəni ki, bu biraz da bunların xəstəliyi bu soyuğa görə artır. Küçənin cəmaatı, bu küçənin cəmaatı, o yəni küçənin əsasdakı bizim bu küçənin cəmaatı. Valla qaz dairəsinə getirdik, dedilər ki, bunun qiyməti bu qədərdir. Bu məbləği də topaladıq, verdik, gətirdilər, qoydular. Ondan sonra bizim yəni küçə bu cəmaat yəni qazla düzgün təmin olunur. Amma indi təmin olunmur. Yəni ki, bu hansı dövrdür ki, yəni ki bu boyda qaz olurlar. Yəni ki odunla isinən dövürmü ki? Yəni xahiş edirəm bizim şkafı qaytarıb yerinə qoyasınız. Küçənin qazını təmin olunur. Bu şkafı qaz idarəsinin işçiləri gəlib buradan kəsib götürüblər ki, remont aparır. Remont da olmuşdu, bəlkə də ayrı yerə aparıb qoyublar. Burada yoxdur şkaf. Hep bura deyil, o tərəfdə də bir dənə balacası var. Onu da yox edir. Niyə kəsirsiz? Dedilər ki, remont aparır. Bu gedəndə gəlib çıxmır. Zəif gəlir qaz. Ən böyük narahatçılıq odur ayrı. Necə bilək? Zəif gəlir, qazda böyründə dayanıb istinə bilmirik. Yəni ki, qoyuruq qazın üstünə, gec qayıdır. Onu bilmirik, hansı küçəyə aparıb qoyurlar. Demirlər ki, bizə. Bizə demirlər. Ara aparıblar, necə ara qoyublar, biz bilmirik. Bax, burada olur çıxar. Burada. Uclarını kəsiblər, bu hissədə. Ehtiyacı olmasa qaz, necə zəif gəlir ki? Ehtiyac var ki, şkaf qoyulmuşdu, onu götürüblər.